Rəhman və bih nəstəin və səllallahu alə seyyidinə Muhamməd və aləhi tahir. Salamun alaykum, hər vaxtınız xeyirli olsun. Əziz və hörmətli tamaşaçılar, bəşərrət verilişini izləyirsiniz. Bu verilişdə də məktəbiyyətlə bağlı olan digər bir ayəni siz əzizlərin nəzərinə çatdırırıq. Oxumaq istədiyim ayə Fətx surəsinin 25-ci ayəsidir ki, Allah təala bu ayədə belə buyurur: هم الذين كفروا وصدوكم عن المسجد الحرام والهدي معكوفا ان يبلغ محله ولولا رجال مؤمنون ونساء مؤمنات لم تعلموهم ان تطاوهم فتصيبكم منهم معره بغير علم <سؤال> ليدخل الله في رحمته من يشاء لو تزيلوا لعذبنا الذين كفروا منهم عذابا أليما لو <سؤال> تزيلوا لعذبنا الذين كفروا منهم عذابا أليما الله طالب وعد بلبر اجد شفر وايمان صاحب لرؤولا انسان bir-birlərinə ayrı olsaydılar, læəzəbən læl-laziinə kəfəru. Mütləq şəkildə kafir olan şəxslərə biz əzab verərdik. Minhum əzəbən əlim. Özü də dərdi bir əzab. Bu onun zahiri mənasıdır və Allah təala burada xafir olan şəxsləri təhdid edərək buyurur ki, siz ki hal-hazırda Allah tərəfindən müəyyən bir əzaba gəriftar olmursunuz, səbəblərindən biri budur ki, ee iman əhlilərindən bir yerdə yaşayırsınız. Bu ayənin zahiri mənasıdır və bu ayənin özünə məxsus şəʼninin zulu vardır ki, öz məq öz məqamında gərək bəhs olunsun. Lakin bu ayənin təfsirində Həsən ibn Məhbub İbrahim ibn Çərxidən nəql edir ki, o da İmam Sadiq əleyhissalamdan nəql edir ki, İmam Sadiq əleyhissalam belə buyurdu. İbrahim əl-Çərxi deyir. Bir nəfər İmam Sadiq əleyhissalamə dedi Ali alayhissalam Allahın dinində ən güclü değildi mi? İmam alayhissalam: "Bəli" buyurdu. Həmin kişi dedi: "Bəz cemaat ona qarşı niyyət çıxdı və niyə özünü müdafiə etmədi? Ona nəma nə oldu?" İmam alayhissalam buyurdu: "Allahın bir ayəsi onun qarşısını kəsdil." dedi. "O hansı ayədir?" İmam alayhissalam buyurdu: "Əgər onlar bir-birindən ayrılmış olsaydılar. Əlbəttə, onlardan kafir olanlara acı bir əzab verərdik." ayəsi. Bu ona görədir ki, Allah kafir və münafıq qövminin sülbündə doğulacaq möminlər yerləşdirib. İmam Əli əleyhissalam sülbündə mömin olan kafir və münafıqları öldürmürdü ki, o möminlər dünyaya gəlsinlər. Onlar dünyaya gələndən sonra İmam Əleyhissalam kafirlərlə döyüşdü. Bizim Əhləbeytin qaimi də belədir. Allahın sülblərdə yerləşdirdiyi möminlər zahir olmayınca o zühur etməyəcək. Onlar dünyaya gələndən sonra zühur edib düşmənləri öldürəcək. Quldu li Əbi Abdullah Əleyhissalam. Əslahakəllah. Əlem yekun Əli Əleyhissalam qaviyen fi dinillah? qala belə demə imam sadiq əleyhissalamdan belə bir sual soruşdum belə bir sual etdim ki Əli əleyhissalam öz dinində güclü deyildi mi qala imam bunu belə əlbəttə fəqala fə keyfa zəhra əleyhülqu və keyfa ləm yədfa'uhum və məmənəhū min zəlik yəni nə üçün imam əleyhissalam öz dinini e, öz dinində bu qədər güclü idisə nə üçün özünü müdafiə eləmədi öz haqqını almadı çari ilru xilafətin qəsb olmaq məsələsində keyfə zəhər əleyhül qum o zaman da yaşayan peyğəmbərin ümməti necə ona qalib geldilər və keyfə ləm yətfa qum nə üçün onları uzaqlaşdırmadı bu məsələdən və məmənəhumin zalik onu bu işdən çəkindirən nə idi ki imam əleyhissalam ki biz bilirük ki xeybərdə bir igid kimi özünü göstərdi xeybər qalasın yerindən qopardı. Əmr ibn Əbdəvudü xəndək döyüşündə məhv elədi və Əli Əleyhissalamın şücaəti bütün müsəlmanlar üçün məlumdur. Əli Əleyhissalam öz haqqını peyğəmbərdən sonra onun haqqını qəsb edənlərdən ala bilməzdimi? Məni olan nə idi? Qalə Əleyhissalam, ayetun fi kitabillah əzzə vəcəl mənəəthu. Qurani Kərimdə bir ayə vardır ki, sanki o ayə məni oldu ki, Əli Əleyhissalam öz haqqını ala bilməsin. Orada gücə e, mütəvəssil olmasın. Qala qultu. Əyy ayətini niyə soruşdum ki? Ya binə Rasulullah, o hansı ayədir ki, mani oldu ki, Əli əl-Əsərm öz haqqını ala bilməsin? Qala qulu əzzə vəcəl. Ləv təzəyyəlu ləəzzəbnə ləzīnə kəfəru minhum əzāban əlīm. İmam Sadiq əleyhissalam Fət surəsinin 25-ci ayəsini oxuyur. Əgər iman və küfr əhliyyələri bir-birlərindən ayrı olsaydılar, biz onlardan kafir olanlara dərddli əzaf verərdik. İnnahu kana lillah. Artı bura diqqət edin. İmam Sadiq əleyhissalam bu ayəni izah edir sanki. İnnahu kana lillah azza va jall. Və, və da'i mu'minun fi əslab qəum-i kafirin və munafiqin. Bu çox əhəmilidir. Buyurur ki, Allah üçün bir sıra möminlər vardır ki, vədiə olaraq, əmanət olaraq təəssüflər olsun ki, bir sıra kafir və munafiq insanların sülubündədirlər. Fəlm yekun Əliyün Əleyhissəlam liyakdül-əbə, hətta təxrücül-vədaı. İmam Əli Əleyhissəlam sanki qüdrət göstərici idi ümü-münafiqlərin müqabilində, onları məhveliyib aradan aparardı. Lakin onların sülbündən bir sıra möminlər əmələ gələcəkdir və bu bir növ Allahın onların sülbündə qərar verdiyi vədiələrdir, əmanətlərdir. İmam Əli Əleyhissəlam onların nəzərə alaraq öz gücünə mütəvəssil olmadı. Biz bilirik ki, hətta Əli ələysselamın həyatında vardı ki, bir sıra döyüşlərdə, məsələn, Nehrəvan döyüşündə, Sıffîn döyüşündə, Cəməl döyüşündə bəzilərini öldürməzdi. Hətta ola bilər ki, peyğəmbərin zamanında da olsun. Soruşduqda belə deyərdi ki, onların nəslindən bir sıra mömin insanlar dünyaya gələcək. Əli Əleyhissalam onu gördü. Baxın, bu ayədə ona işarə edir. Kafirlərlə müəmin qarşıb, ona görə biz əzab vermirik. Əgər ayrı olsaydılar, əzab verərdik. Mənasu budur ki, bu kafirlər, bu münafıqlarcı vardı. Onların sülbində bir sıra möminlər vardı. O möminlərcə gələcəkdə dünyaya gələcək. İmam Əli Əleyhissalam onların nəzəri alaraq onlarla e muharibe etmədi və dava etmədi. Fələm mə xəracətil vədayi Zəhra aləmən Zəhra fə qatilə. Bunu deyir, bunu bura qədər demək olar ki, e, məktəbiyyətlə bağlı elə bir məsələ yoxdur. Bir tən tarixi hadisəyə işarədir. Davamında buyurur və kəzalika qaimuna əhləlbeyt. Diqqət edin, bu ayənin təfsirində buyurur ki, həmçinin biz əhləlbeytdən olan qaim də lən zəhra əbəda hətta təzhərə vədaiullah. Bizim qaimumuz da zuhur etməyəcəkdir ta o vaxta qədər ki, Allahın bəzi insanların sülbündə qoyduğu vədiələr zahir olsun. Fə izə zəhərət onlar zahir olduqdan sonra zəhərələ, mən zəhər və qətələ. Ondan sonra İmam Mehdi əleyhissalam zuhur edəcəyidir və o munafiqləri xofirləri Allahın izniylə aradan qaldıracaqdır. Bu baxımdan qeyd edirik ki, Fət surəsinin 25-ci ayəsi də məktəbiyyətlə bağlı olan ayələrdən biridir. Oxuduğum bu hədis də Şeyx Sədux Camaluddinin kitabının 2-ci cildinin 641-ci səhifəsində nəql edir. Hamınız Allah'a tapşırıram. Və səlamun aleykum və rəhmətullah.